Mən çapatiya bitirdim. Allah haqqı. Bir dənə mənə ver bəs. Allah. Amma bunun puldatı nəzərə alacam yəni. Deyim sənə. Hə. Mən yemədiyim çörəyin pulunu bu həyatda heç vaxt verməmişəm. Hə. Of Hindistanlılar da Hindistan yeməyi yeyəndə belə hər yerim batır da belə. Mən yavaş-yavaş Hindistan yeməyi yeyəndə həmişə biraz hindliləşdiyimi hiss eləyirəm. Baş belə yüngül gedir də belə. Görürsən o dip eləməkdən bax, dip elədim, baş getdi. Hə. Amma şey zor deyə. Məsələn deyirsən, belə eləyir. Əslində hə deməkdir də, amma mən elə bilirəm ki, deyir cəhənnəm də yaxşı da sənsən deyir. Amma elə demir də, hə. Belə bizdəki bu qabağa baş bunlarda yanadır da prosta. Prosta niyə o əyilmə prosesi yaşanır? Bizdə də var da o baş hərəkəti. Bu var da bizdə. Yox, bizdə bu da var da. O başqa şeydir də. Davay deməkdir. Hə olsun. Hə cəhənnəm deməkdir. Hə, Amma cəhənnəm. bu elə demir də. Bu deyir ki, hə. Başa düşdün? O məntiqsiz. Tutuzuram mən. Hə səndə məntiq var, hə, məntiqdən danış. Ayran amandı ayran, canım havandı ayran, ayran tişta işta, Gənclər siz dəlisiniz. Bu Hindistana qarşı bu Azərbaycan buna baxır. Nəinki Azərbaycan, dünyadakı bu ön yarğı nədir ya? Bir iki, yəni Biraz özləri eləyib də. o fikrin düzdür, Hindistanlılar özləri eləyib. Yəni sən niyə ümumiyyətlə o şəraiti yaradırsan ki, kimsə gəlib Sənin ölkən haqqında quşdasın, hə? tutasın? Çünki haqqını eləyir də, gəlir görür tox günündədir. Gəl bu gün kişi ol, gölün zadın başını buraxaq, gedək çıxaq dağın Ancaq başındakı o bu gün, binalara. ancaq bu gün ola bilər. Sadəcə bu günlük. Hə, yaxşı. Get çıxaq dağın başındakı o binalara. Və oradan mənzərəyə baxaq. Belə yaxşı oğlansan sən. Hitchhiking eləyək, oradan oraya 1-2 kilometr yol. Bax. Ay, oradan görsən belə sərhəd kimi bir şey var belə. Hə. Xüsusi Pilləkəndir. xüsusi şey var, qalxırsan onunla, ropla. Gedək qalxaq da. İplə zad. Gedək qalxaq da. Düşək aşağı. Rikşə deyək ki, biz ora aparaq. Gedək də, gedək. Mən istəyirəm getmək. Prosta bəlkə deyirəm elə palasa girək, sonra mı gedək ora? Palasa girək. Ya girək də bu palasa. Pullu idi girməyə içəri. Hə, 200 İçinə rupi. buraxırlar da amma. Çinə etdin, ya, çinə etdin. Mən bunu yeyəmirəm. Bunu istəsən bassın. Ver rot çörəyi də verdi onu da. Götür. Once like all the flames are out, Of, ay Allah. Yerə atıram, bundan gözəl götürərsən. xoşbəxtlik yox. and then cover them with more. Sən bunları yoxlamadın. Bəlkə sən bəyənərsən, acılı zad deyil. Bir dadına bax da bunların. Yoxsa fırçıltılı mırçıltılı, yəni barmağın zad girib də onun içinə. Yox, mən sup kimi içirəm də. Barmağın zad girib də Ya yəni. sənin barmağın girib, qardaş deyir, o nasıl? Dəlisə. Əvəzələnirəm, Ürəyin girmir. istəyirsə barmağımı belə Girməyib, ağzıma gir. soxa bilərəm yəni. Then you put a bit of ghee on top. So Oy da Orxan, biraz barmağın elə bir ortadan daha çox soxsaydın qəşəng olardı. Sən barmağımın dadını necə bilirsən? Ala onda bir dənə getdi. Hə, ora onu kəsərsən, ayıbdır camaat bax. Gənclər, birinci kəsməyəcəm, ikincisi sən kəs. Üçüncüsü, Akon qardaşımız var, Akon. Tanırsınız da, Smack that, all on the floor, smack that, give me some more, smack that, smack that. Oo. Onun bir dənə Hindistanla bağlı, Şahruxanın bir dənə kinosu ilə bağlı bir dənə mahnısı var. Camak Callo. Bir dənə bomba mahnıdır. Mahnı da belədir. You wanna be my Camak Callo. Dünən Dünən səhnəni qoyarsan istərsən. Qoymayacağam da. Əl çək də, əl çək. Dəli sənsən. Bu video editləmək istəsəm mən 4 saatım gedir. You wanna be my Jack Macallo. Şivin adı odur da. Hə, biraz yumurta qatıblar elə bil ayranın içinə. Qəribə bir tam var yəni. O. Belə Lux yumurta dadı yəni. Lux yumurta yeməmişəm amma Bezdim, bezdim. Çox yağdır ya, Allah haqqı. ya. Biraz aş yeyəcəm. aş möhtəşəmdir amma həqiqətən. Yağı ya, çox da Allah bezdim bəs. Ver aşı mən yeyim də. Şirniyyat istəmirsən? İstəyirəm, prosta bilmirəm, burdan mı ye? Hə, bir dənə basaq Hadi. heç bilmirəm. Prosta Yenə- götürəmirəm, dağılır. Qabağındakını atır mənim üstümə. Aa. Yeməyin içində niyə şirniyyat gətiriblər? ya? Bana başqalardır ya Allah. Qardaşım, deyir yeməyi yeyib qurtarandan sonra desert hamısı bir yerdə. Nə istəyirsən, nə istəyirsən? Sən bayaq bunu bastın şey yağlı şeyin içinə, hə? İyrənc insan. Nəyi? Bu şirniyyatı. Yox, o deyildi, ay xiyar. Yalan Çörəklərim var idi xüsusi. Yalan danış. Gəl bir dənə çay şirniyyat basaq ey burada. Bir dənə masalatı. Mən black tea içəcəm. Amma yox, masala da gedər. Masala prosta elə süd var deyə narahatam ki, qatar mədəmizi biraz. Düz deyirsən. Mən Amma hələ ki heç nə eləməyib yəni. Bizə niyə? Çünki bunlardan da o masalanın dadı gəlir. Amma o da masala, bu da masala çox azdır. Biraz ara verək də. Mən Ay, istəyirəm. saatdan xəbərim var. Məsələ 15:34 deyir. olsun da canım sağ olsun. Brother. Do you have dessert? Yeah, we have ice cream. Not and ice cream. Gulab jamun. What is that? Gulab jamun. Black jamun? Like around the, It's something like that? with the rose. It's something like that? Something like that. Yes, something it's that or It's similar? not, same. Ha, it's similar. It's different. What is the name? Can you? I just want to check. Lab jamur mu? Wait. I will forget the. I Lab don't know the jamun. English name. No, just show the image. Yeah, I will. Ah, this one. Yeah. We Let have me this one. Let me see. Emin məncə bu halvadır. Is it okay to Yeah, is it okay? Oh. Şərbətli. Ya, türklərdə var ya bir dənə bu. Şərbətli yumrubaş. Basma ola. Ala var da türklərdə. Nədən olmalı? Bizdə də verirlər. Türklərdə heç nə ola bilməz. Var, türklərdə var ondan. Brother, Yes. You drink it with tea, you eat it with tea, right? For example, the black. No, I mean, no, but in general, is it good with tea? Yeah, is it good? Yes? Yeah. You are lying? Yeah. You lie? Yeah, I like it. You like it. Gizləmə də. It's also good sweets. If we all- Mostly in the restaurants we will all restaurants we will suggest this one. Ah, okay. All right, let's give it a But try. if we order one, One piece. one portion, no, one piece. Yeah. No, not one piece. Two piece, piece, or yeah. maybe four piece. No. Or maybe Avatar. One Piece Avatar animation. I only want one. Okay, you want one. Sən də I bir want dənə one too. Okay. You also Like all totally two. Okay. Just two piece. It's how big is it? The Yeah. size is this one. That's good. I want two, brother. Two. Okay. So total three. Yeah. Total three, and I want black tea. Black tea. Black tea. What do Same, you want? same. Same black Black tea. tea. Same black tea. Two black tea. And you can take Without sugar, yeah, sugar. No sugar. No sugar. no, sugar. No, we have sugar here. Maybe if you want. Yes, yes. And Can you also take this? you can clean. Yeah, I will. Tell some person. Okay. Bizim ofisant indi budur yoxsa bığlı qaqaş? Hindi. Temple'a çox girmək istəyirəm. Mən heç temple'a girməmişik ya kişi. Mən o monastır söhbətini çox istəyirəm ya əslində. Monastır buralarda yoxdur əzizim. Keçəl dayılarla söhbət edib. Onlara həyatın qaqan mənasını gedir də, tapmaq gedir istəyirəm. lehə. Sən lehdə xüsusi sənin üçün nahar fasiləsi çəkim. Dayı ilə bir yerdə susub çəkə bilərsən, ikiniz də susun 1 saat boyunca. Başınızla başı Gedim onda bir dənə monk tapım, varaq olardı elə and içirlər. Bir dənə eləsini tapım. Oğlan elə çox istəyirəm Allah haqqı. Çox bir həftəlik susum. Məncə çox çətin. Dəlisən sən. Məncə çox maraqlı olar sənə. Çox çətin Amma camaat dili oxdur, bəzən nəsə danışanmır. Hə, onlar başqa da axı, yəni bu başqa şey. Orxan, sessiz, sakit necə bomba həyat yaşayarsan yəni. Adam dəli olar məzən Olmaz, sən. məncə sağalarsan. Dəli olarsan yəni. Şey var idi. Mən Gözünü onsuz bağlayanlar var. Məsələn, bir həftə, iki həftə gözünü bağlayır. Sonra açanda ağlayır. Açan kimi. Çünki bir həftə, iki həftə boyunca sən qaranlığa məruz qalıb nələrin xəyalını qurursan, təsəvvür, necə təsəvvürlər edirsən. Bir anda açırsan ki, gözünün qabağındadır. Çox qəşəng olar. İnsanın ümumiyyətlə oruca ehtiyacı var. Bu təkcə yeməklə Hər bağlı deyil. şeylə. Hə, bu duyu orqanlarının oruca ehtiyacı məncə var. yəni, razıyam. Eşitməməlisən bir müddət Razıyam. məsələn. Və şey var məsələn, Orkun İştimaq getmişdi yenə. Dünyanın ən səssiz otağı rekordlar kitabına giribdi səssiz otaq. Orkun İştimaq getdi rekordu qırdı orada 8 saat. 8 saatdan artıq qala bilən yoxdur. Bir müddət sonra ürəyin döyüntüsü, damarında axan qanların səsini Mən qala bilərəm əmin. Amerikadadır. Pul çox bahadır. 5000 dollar ya Ha, orada vaxt getməz ya. Vaxt getməz. getmir də deyirəm. Bir yerdə su dəli olursan, qulağında o çıngılama səsi olur. Mənim Almaniyadakı alman dili müəllimim xəstəliyi var. Elə xəstəliyi var. Ömür boyu səs getmir. Sınlama var. Ömür boyu. Mənim də bir Və qazi dostum var. deyirdi ki, sən deyir o normalda eşidirsən, arada gəlir insana. Deyir məndə deyir o 100 dəfə daha güclüdür və hər gün var da o. Prosta özü eləyib də. Necə öz eləyib? Xüsusi musiqi festivalları var. Yəni inanılmaz dərəcədə yüksək səsli musiqi gedir içəridə. Sən Elon Musk'san, bu nədir? Ronaldosan sən. Andrew Tate. Andrew Tate'sən sən. O həmişə belə deyir. Hə. Yəni o üçün belə. Gənclər Hindistanı həfifə almayın ha. Onu unutmayın ki, Google-un CEO-su Hindistanlı. Amma yorucu şəhərdir. Onun yəni yorucu şəhər. Mən yorulmuşam. Ya bir də bu vloq zat çəkmək necə yorulmuş ya insanı dəhşət. Yəni Axırda siz 500 videoya nəfər baxırsınız, onu heç nə görmürsüz də. Həqiqi çətindir, adam yorulur. Hə, belə deyəndə deyirlər ki, çəkmə də, kim deyir sənə çək. Elə deyil də. Qələt eləyirsiniz. Söhbət onda deyil. Mən şikayətlənmirəm. Ya sadəcə çətinliyini deyirəm ki, yəni Sevirik. ola bilsin ki, kimsə baxır deyir ki, keyfdədir ona bax götürüb kamera. Hə, yorulur insanı. Adi mənim yəni mikrofon problemim çıxıb, səs tam oturmur dəqiqə video ilə. Dəli olmuşam. O yəni mənim 1:40 dəqiqəlik videonu düzəltməyim 20-30, 20 saata yaxın bir zaman lazım olacaq. Bəlkə də daha çox. Bəlkə də bu qədər 20 saat az kimi gəlir, amma 20 saat dayanmadan işləmək, produktiv işləmək çox çətin bir şeydir. Gedirik 8-9 saat işdə oluruq, sən neçə saatla produktiv işləyirsən? Özün cırsan 2 saat, 3 saat. Bir də ən yorucu şey bilirsən nədir? Telefon, kamera, vlog. Telefon, kamera, vlog. Hələ səndə kamera yoxdur. Mən hər dəfə onu açıram, settingini düzəldirəm. Baxıram. Nə aç. Sniper atanda o nəfəsini tutub atırlar ki, şey olmasın da. Mən də elə eləyirəm. Stabilizatoru çox pisdir də kameranın, yoxdur. Kasıbçılıqdan yox. Çim alıram belə. Yaram ki, əlim düz qalsın. İçmə almağın yaxşıdır, hər adam içmə almır. Amma eləməlisən. Mən xoşbəxt bir həyat istəyirsənsə onda içmə düz. almalısan. Onda düz. Qaqaş niyə belə slow motionda gəlir? Pieces. Yeah, order gulab jamun. Aa, Taste it. 3 demişdi amma nəsə. Oh, it's hot. Is it hot? It is hot yet. Bro, please take this. Ah, yeah. Ha, okay. Buna da qadınları niyə Is it işlədir? done? Yeah. Yes, please, thank can you. take. Can I clear it? Yeah, yes, sure. Thank you. Biraz gerizekalılık var bunlarda. No No worries. need help. Thank you. All good, all good. You will eat. Enjoy your meal. And Çayımız gəlsin. Hə, what about tea? Tea. Tea, you want like the black tea? Yes. Okay. Without sugar. Yes. Is it I will coming? all to me. Ah, Yeah, okay. it's, coming up. Oh, it's very hot. Thank you. Deyirəm istidir, deyir çox sağ ol. Ala bu qəribə bir şeydir. Yarı mürəbbə, yarı çörək kimi. Çörək mürəbbəsi deyirəm ya. What happened? You show the camera. Oh, yeah. Sorry. No problem. No. Elə bildi ona verirsən. Emin, hə? baba, uçdu getdi. Gördün? Elə bildi Oo, ağzına çox. verirsən. Çox yağlıdır. Yo, deyir, nə olub, nə edirsən? Kameranı görmür. O deyil. Deyirəm də çörək mürəbbəsi də elə bil. No. So good. It's gulab. Is it? What is it? Gulab Gulab churma. churma. Good. Okay, thank you so much. So, can we be like Dessert. Five star. food? İsti olmaz da, soyuq olar. Oo. Like it- Oh, nədir hə? Yeah, Mən bir dənə, bir dənə də dessert yoxlamaq istəyirəm Orxan. Görüm başqa nə var. Əslində sən bir şey yeyir. Marojnan qoy bunun üstünə yeyir. Möhtəşəm. Elə künəfə dadı verir əslində biraz. Ya, davay. Prosta yağı çoxdur da. Murad, mən bəyəndim o mənim yeməyimin yanında verilənləri. Rozlu, o bir, onlar möhtəşəm idi. Yəni yağlı idi, quru idi, amma əla idi. Da. Bu çox öldürər bu. Bunu 100% marojna ilə yemək lazım. Bunu marojna və ya çayla. İkisi bir yerdə də gedər, marojna və çay. Künəfəni elə eləyirlər də. Əmin mən beynimi xarab eləmə. Yeah. Wanna be my Jack McJallo. Okay. Oh, wanna be my Jack McJallo. Sən amma belə zay mahnılardan xoşun gəlir, həqiqi. No, just Həyatımda çox Qəribə fərqli dönəmlərdən keçmişəm Orxan. Və o dönəmlərin biri də Şahruxanın fərqli-fərqli kinolarına baxmaq idi. Amma Həqiqi? sən necə Uşaq internet vaxtı. çıxandan sonra, ha, yəni televizorda yox. Wi-Fi ilə kişi kimi axtarıb, bilmirəm, yəni super qəhrəman kinosu var idi Şahruxanın. Onun mahnısı idi bu orijinal. Kinoyu o çox bəyənmişdim mən. Şahruxanın bomba kinoları var idi. Amma mənim bacım Şahruxanın Fanatı deyə, Nədən? Kalendar Şahruxan. Ruslar çox baxırdı Şahruxana, dəhşət. O da rus sektorudur böyük. Ha biz də Space-də zətdə Zita və Gita, nə bilim. Kimlər Kəşmirə mənim məhəbbət. dostumdur. Görsən o hamı bilir Azərbaycanda. Sonra Brother, sonra başqa What do you want? Wait, I will come. abi başqa məşhurlar da var. Şahruxan çox kinoları var idi. Amma dramanın dibi idi də Şahruxan kinoları. Prosta bilmirəm, uşaq vaxtı anlamırsan. İndi baxsam onu hiss eləyərəm görürsən. Məsələn, bacım indi baxmır da böyük idi biraz. Ay, Aktyorluğu da öncür ağlı, dayım oğlu bir dəfə. Şahruxan kinosu ki. Ay, bir ağlayırlar. Mən də heç nə qanmıram da rusca kino. Baxıram ki, bunlar niyə belə ağlayır? Pis ağlayırlar. What other desserts you have? What other desserts? Only we have now like ice cream and shakes. You What want six? Shake like Kit Kat shake, Oreo shake. Hə, shake. Nutella Oreo shake. shake. Ah, shakes, okay. We have shake. No shake, no shake. Only Harlem in shake. Sweet, this one. Okay. Yes, strong, strong. How do you give the ice cream? Like this? Ice cream like a scoop. Hə, scoop da, scoop, qaşıq. Ah, okay. Two scoop let's take, okay? Bir dənə scoop. One scoop. I want more. Onda get Which two one? scoop. Chocolate or vanilla? Vanilla two scoop. Two scoop. Okay, and Okay. One fast- one. Both. Yes, Okay. yes. I got it. Fasten the tea, please. Tea, tea. Chai, chai. Oh, you want first of all tea, then. Yes, Okay, yes. your choice. Thank you. Nəsə başqa şey başa düşdü məncə o. Düz başa düşdüm. Sən beynin proses eləyənmədi onu. Mən Hindistanlılara qarşı beynim işləmir. Nə əcəb görəsən? Burnun yanı bayımın. Üzvə sürtmədin krem sən? Sürtdüm. Yanmayıb, mən şeyəm. Quş var ya bir dənə burun, qırmızı olan. Mən bir tərəfim o quş. Hadi düzəlt də onu, uçdu hamısı getdi. Qoy bunu. Aa, bu nədir? Demək kül qabıdır. Alay yox, dəriz. Zor olardı amma yo, altdan belə çıxarda bilsən. Bir dənə break eləyək də. Reklamlardan sonra görüşərik. Nə Hindistanlılarda biraz mallıq var. Yəni deyəsiz dillə bağlıdır, yox dillə bağlı deyil. Azərbaycanlı Lənkəranlı dayı görsən belə qıdaq qıdaq deyib necə tuturdu cəmaatın temasını. 2 dəqiqəyə gətirib hər şey divijeniya eləyirdi. Bunlar çox divijeniyasız insanlardılar. Hə, division. Görməmiş, divijeniyasız, belə təkərdilər. Görməmiş hardan çıxartdın? Ağzının içinə gəlib gedib baxır sənə, harasan, va, va, va. Zətdə belə görməyiblər də, yəni həqiqətən. Ha, dünən də o birinci oturduğumuz kafedə yenə məşhur olmuşdu. Mən askini qoymadım ki, qoymuşam. Eminin doktor oktobus askisini də taxaq. Hay buz olub Emin. Ala marojnamı gətir. Gözəldir amma Hindistan memarlığı gözəldir. Hindistanda mütləq və mütləq gün kremi istifadə eləməlisiniz. Çünki buranın günəşi yaman yandırır ha. hal-hazırda baxım deyim, məsələn açaq Udaipurun UV indeksi 11 olub 100% bu dəqiqə. Bax, açdın UV indeks. Oyda, bəyaqlarım Emin 7 idi. Ala 7 yaxşıdır. Mən Mərakeşdə olanda 12 olmuşdu. 12 bilsən nədir? Norma 1-2 zaddır da. Fikirləş 12. 10 dəfə artıq. Elə yandırır o günə. Mən necə yanmışdım? Oyda, həyatım boyu elə yanmamışdım mən. Çinmişi Atlantik okeandayıq da. Dalğalıdır dəhşət. Hiss eləmirsən, əylənirsən də dəlilər kimi. Hə, gün kremzad da vurmamışıq. Nə bilim ki, mən hiss eləmirsən də sudasan. Gün amma öz işini görür. Evə gələndə ay yaman, qıpqırmızı. Öldüm də mən bir həftə orada. Paltar zat giyinəmirəm. Axır gəlib məcbur şey aldıq aptekdən. Dəri yanmasına qarşı krem. Hansı ölkədə? Mərakeşdə. Hə. Hə, orada dəhşət yuxarıdır. Mütləq və mütləq. Bizim millət ümumiyyətlə gün kremi istifadə edən millət deyil də. Bizdə harda olub o? Amma lazımdır. Onu da yaxşısını amma alasan gərək. Yəni, Yes, razıyam. bəziləri var kimyəvi maddələr, çoxunda o kimyəvi maddələr var, pis təsir eləyir. Yenə də UV-dən qoruyur da. Montenegroda da biz yəni çox mən yanmışdım. Günəş kremi istifadə etməyimə baxmayaraq yanmışdım. 50 plus eləməlisən, 50 plus. Bəlkə Güclü də. günəşdirsə. 30 zordu zaqar istəyirsənsə, amma məsələn Belə günəşdə 30 sənə qorunmayacaq. Bax bir dənə dondurmanı, Fəhlə zaqarı olacam mən. bir dənə dondurmanı skupla belə götürüb gətirmək nə qədər uzun bir işdir. Emin hazırlayır da, hazırlayır. Nəyi hazırlayır? Üstünə şey tökür yenə belə baharat tökür Hindistan Yo, baharatı. özü bu dəqiqə gəlib soruşacaq, hə, dondurma istəyirsən. Hə, gətirdi, hə, gətirdi. Gəlir. Özdə biri gəlir, yanında da biri gəlir. Vanilla ice cream. Oh, thank you brother, thank you. Vəbşim, bu qaqaş bizimki Same oldu. Sunscreen I will use. Yes. I am burned, you see? Anadam I adam. burned. Thank you for You are the... doing vlogging. Yeah. Yes, Oh, you are YouTubers. yes. Oh, nice to meet you. Nice to meet you too. Əyriyib benim orijinal. Bu məsələn dəhşət isti deyil də hava. Amma marojna çox tez əriyir qəribə bir şəkildə. Fikir vermirsən, hə? Any repeat order you can tell me. Okay. Okay. I'm here. Yeah, all good, all good. Bunların çay qaşıqları görsən nə böyükdür. Qəribədirlər. Böyük olmalı olan şeylər balacadır, balaca olmalı olan şeylər böyükdür. Bu ikisini bir dənə basaq bir yerdə görə nə olur? Gedər. Gedir getməyinə bu çox şirindir hə, yəni. Bunlar hər şeyi overdose eləyirlər. Acıdırsa çox acı, şirindirsə çox şirin. Qaradırsa çox qara. Gəldi ha mənə də Orxan. Qarın gəldi yavaş-yavaş. Marojna dəhşətdir. Pamoy tualetə aparızdırır. Ah, Vah! Ay, Emin, yatmalıyıq biz. Bir saat yataq. Bu bir təklifdir Orxan yoxsa? Vaxtımız çoxdur da kef elə. Amma baxmalıyıq, o dağın başındakı bağlansa çatmayacaq. Nəyə çoxdur vaxtımız? Hara gedəsən yatasan, evə çatana, yatana, durana saat olacaq 7 biz evdən çıxana. 3 saat, 4 saat vaxtımız gedəcək. Yenə qaranlığa düşəcəyik. Olsun da qaranlıqda şəhər möhtəşəm idi. Səhər gəzək də, dünən də qaranlıqda gəzirik. Gedək mənzərəni zadı görək. Başım bura, bir dənə biz səni nə edirik? Kofe basırıq bir dənə. Uçuruq sonra proqramı. Red Bull. Indian Bull. Red Bull bəlkə gedər hə. Red Bull qanadlandırır. Arxamda gördüyünüz o qəşəng bina City Palace. City Palace. Buranın ən məşhur saraylarındandır. Ümumiyyətlə Udaipur royal bir Hindistan şəhəridir. Ona görə burada belə royal saraylar, evlər çoxdur. Gəmi turu eləməliyik. Gəmiyə minəm nə qəşəng. Bir dənə list də var. Bir dənə gəmidə nahar falan. Ha, var, hər yerdə nahar fəlsəfəsi. Gəmidə vlog. Gəmidə vlog və biz artıq həqiqətən şeyə öyrəşdirməliyik yavaş-yavaş özümüzü. Kameranı çıxaran kimi danışmağa adam tapmalıyıq yerindəcə. Bir dənə interaction. Interactionlar zor olur. Çıxırıq elə özümüz danışırıq. Ondan sonra məsələn danışdığımız şeyi başqası ilə. Hə, mən çalışıram həmişə. Məsləhətdir. Onu yaradım. Bayaq şeylə oturmuşdum, danışırdım travel agency ilə, qaqaşla. Şeydən danışdım. Qatar sistemi necədir, nədir, nə deyil. Salam müəllim, salam. Aleyküm salam Hindistandan Bakıya. Mənim boyum olsa da bir mənim məzuniyyətim bitir sentyabr ayının 13-ü. Mən 3-ü işdə olmalıyam. Dəyərli şöbə müdürüm yazmışdı. Uğur müəllimə buradan salamlar. Bəs deyə nahar fasiləsi. Bitirək. Uzandı söhbət. Vaxt cəhətdən də idealıq məncə. 20 neçə orada var idi, 12-də burada elə 40 dəqiqəyə yaxın bir şey oldu. Davayçı. Emin mən o field goal.